Assalomu alaykum saboqdoshlar. Hozir biz arab tili grammatika darsligimizning 7-chi darsini o'qiymiz. Endi bugungi darsimizda biz mu'rab ismlarga kiramiz. Biz darsimizni boshlashdan ilgari arab tili grammatikasining xaritasini bugun kelgan yagichilik qisqacha aslab o'tamiz. An-nahv arab tili grammatikasi kalima va kalam, so'z va jumla ustida so'zlaydi. Uningdan keyin kalimani 3 turga bo'ladi. Ya'ni ism, fe'l, harfdan iborat. Uningdan keyin ismni mundaq cho'ng jihatdan ikki turga bo'linadi. Mabni va mu'rab. Biz mabni ismlar bilan tanishib bo'ldik, endi biz mu'rab ismlarga keldik. Mu'rab ismlarga kelishdan ilgari mushu mu'rab ismlarni tushunish uchun bilmasak bo'lmaydigan bir qism qoidalarni ilgari soatlik darsimizda so'zladik. Endi biz bugun mu'rabga kiramiz. Amdi al-ismul mu'rab. Mu'rab ism. Mu'rab ism degan qanday ismdi? Jumladagi o'rni beshiga kelgan omillarning xilma-xil bo'lishi bilan uning oxiri o'zgaraydigan, ya'ni xilma-xil bo'ladigan ismni biz mu'rab ism degan. Amdi mu'rab ismni mundaq cho'ng jihatni ikkiga bo'lib olamiz. Birisi munsarif, ya'ni birisi shu g'ayri munsarif. Amdi mu'rab ismlarning ichidan munsariflar va g'ayri munsariflar. Munsarif degan nima, g'ayri munsarif degan nima deganda, buni biz oddiy qilib tushundirgan vaqtimizda munsarif deganimiz 3 harakat tanvin bilan kira oladigan va 3 xil harakat kira oladigan deb biz deymiz munsarif deymiz. Masalan, pash kira oladigan, zivr kira oladigan, zir kira oladigan va mush 3 harakat tanvin bilan kira oladigan. Masalan, Muhammadun, Muhammadan, Muhammadin. Mana mushuningdek 3 harakat tanvin bilan kira oladigan ismni biz mu'rabning ichidan qanday ism ekan? Mu'rabning ichidan munsarif ism ekan. Endi biz mush 3 harakat kirmagan. 2 harakat kira oladigan. Endi zirlikning o'rniga zivar keladigan va 3 xil harakat, ya'ni 2 xil harakat, fash va zivar 3 xil harakat tanvin holatida qanday qilinmaydigan, kirmaydigan ismni biz g'ayri munsarif deb ataymiz. Unda bo'lsa mu'rab ism ichidagi qondig'i munsarif, qondig'i g'ayri munsarif deganda g'ayri munsarif nihoyat oz bir qismni egallaydi. Shuning uchun biz oz bir qismni so'zlaymiz. Endi buning arab tili grammatika kitoblaridagi o'lchamlik tunishtirilishi, ya'ni munsarifningki o'lchamlik tunishtirilishi hadduhu, ya'ni uning tunishtirilishi wa huwa ma laysa fihi sababan aw wahidun yaqumu maqamahuma minal asbabi tis'a. Uning tunishtirilishi minal asbabi tis'a, 9 sabablardan ikki sabab yoki bu ikki sababning o'rnida turadigan bir sabab bo'lmagini. Wa huwa ma laysa fihi sababan, u uningda ikki sabab bo'lmagini au yoki wahid, bir sabab bo'lmagini turdi u bir sabab, u ikkisining o'rinda 9 sabablar. Demak, bu tunishtirishdan shunda bir ma'no chiqdiki, bir mu'rab ismningki g'ayri munsarif bo'lish uchun 9 sabab bor ekan. Bu 9 sabablarning ichidan bir sabab tufayli g'ayri munsarif bo'ldigan ismlarmi bor ekan, ikki sabab tufayli g'ayri munsarif ismlar bo'ldigan ismlarmi bor ekan. Shunga munsarif degan ana shu bir sabab, ya'ni ikki sababning o'rin turadigan bir sabab yoki ikki sabab topilmagan ismlarni biz nimaymiz? Munsarif deymiz. U 9 sabab qaysi biz hozir so'zlaymiz. Endi g'ayri munsarif buning hukmi qanday bo'ladi? Bu qanday qoidasi bor buning deganda, buning hukmi, ya'ni qoidasi ayyadu hulahul harakatu thalath ma'at tanvin. Bu munsarif ismiga 3 harakat tanvin bilan kiradi. Tanvin bilan kiradi. Muhammadun, Muhammadan, Muhammadin deganga o'xshash. Masalan, ja'ani zaydun, ra'aytu zaydan, marartu bi zaydin. Qarasak, bu 3 jumlada zayd degan ism birinchi jumlada pash o'rinda qo'sh pash tanvin bilan kirdi. Zaydan buningda maf'ulun bi, ra'aytu zaydanda zaydan zivarlik o'rinda zivar tanvin bilan kirdi. Marartu bi zaydanda ba harfi jar zaydan majrur, buningga zirlik tanvin bilan kiradi deymiz. Demak, munsarif ism deganimiz 3 harakat tanvin bilan kira oladigan ism munsarif bo'ladi.
Яни мусарбисин биз төндө сөздөмөкчү болгон 9 себептин ки бириси яки икиси тепилмегасынларны биз деймиз мусарб деймиз. Бу 9 себептин ичинде кучлук бир себептер бар. Şu bir себеп менен алам гайрымусарб болуп кетедиган. Икиси жоолашмаса гайрымусарб кылынбай деген себептер бар. Буну биз сөздөймиз. Анда гайрымусарб деген эмне десе, гайрымусарб деген эмес хаддуху унун тунуштурулушу وهو ما فيه سببان او واحد يقوم مقامهما من الاسباب التسعه ديدو بунун тунуштурулушу у унунда 2 себеп яки у 2 себептин орунду тура алайдыган бир себеп деп билгени 9 себептен яни 9 себептен 2 себеп яки у 2 себептин орунду тура алайдыган бир себеп деп билип калган исмин биз эмнебиз гайри мусраб дейбиз у 9 себепти биз азыр сөздөймиз Әмді бұ ішкі сәбеп, яке шу ішкі сәбепнің орынды тұра алайдыған бір сәбеп тепіліп қаса, нім бұлыды дексек, бұныңда ғайрымын сәріпнің қайдесі әллә ядухулахул кәсіра ват тәнуин. Бұныңға зір кірмейді, вәчу тәнуин кірмейді, зір қәтті оқылмайды. Онда болса, зір оқылышқы кешілік орынлада алдыға хәрпі жәрі кіріп қаса, яке ол ісім мұзафын ілі хіп қаса, қандай оқимыз дегенде, зірлік оқылышқы кешілік болған орынлада зәвар оқимыз. ويكون في موضع الجر مفتوحا ديدو زرلك اورندا زبر حالت بولدو ديدو مثلا جاءني احمد رايت احمد مررت باحمد قرزاڭلا بو احمد دېگەن بو سۆز ئەرەبتىدا قانداي ئىسىم غەيرى مۇنسەرب ئىسىم چۈنكى بۇنىڭدا بىز يۇقىرى تىلغا ئالغان 9 سەۋەبلەردىن سەۋەبلەر تېپىلىپ قالدۇ بىز بۇنى ھازىر سۆزلەيمىز دېمەك احمد غەيرى مۇنسەرب ئىسىم Пәш орында пәш келді, лекен тәнуін келенмеді. Ахмаду, рәйту Ахмада. Бұның да мүзәрлік орында зөрлен келді, лекен тәнуін келенмеді. Мәрарту би Ахмада. Мана бәр харифі жәрі тұрып, бұны ақырсында зір қыламмады. Яғни зірлік орында зібір халет келді дейміз. Мана ғайры мұнсәріп ісім тәнуін кірмейдіған, вәз зірлік орында зібір халет келдіған ісім. Онда болса, біз мұнсәріп ва ғайры мұнсәріпні түшендік. Әмді бұ ісімні ғайры мұсарап қаладыған. Тоқ сәуіп қайсы? Әл-әсбәбу тис'а әл-мәні'ату сарф. Сарфліктен, яни мұнсарапліктен чәкілі көчі тоқ сәуіплі. Біріншіден әл-әділі. Өткіліш. Әділі деген қанда біз бұны төәнді сөздейміз. Шыкіншіден әл-васпі. Сүпәтлік. Үшіншіден тәніф. Аяллық. Төртіншіден әл-әлемия, әлемлік, яғни хассымлық. Бәшіншіден әл-үжіме, чәтләнің ісімлері. Алтыншіден мұнтәхіл жұму, шәкілді көп қылған қайсын. Мұнтәхіл жұму деген неме, біз бұны сөздейміз. Еттіншіден тәркіп. Сәккізіншіден әліф вән-нун заидатан. 9-дән вазны пил. Вазны пилдә бер өлчәмә, без буны төнде сөйләйбез. Әмме 5-дән кәлсәк, 9 сәбәпнең ки исемне мунсарифлектен гайры мунсарифлеккә үзгәртү итә торган 9 сәбәпнең берсе нимә икән? Әл-әдл, йөткилеш. Бу йөткилеш дигән нимә дигән гап дигәндә, әл-әдл, әдл дигәнебез тәгъйирул лафз мин сыйгатихил аслия илә сыйгатин ухра тәхқиқан ау тәкъдиран. Әділі дегеніміз бір ләбзінің, яғни бір сөзінің әсли құрылмасыдан басқа бір құрылмасыға өзгеріші. Тахқиқан ау тақдиран. Мейлі әмели жәһәтте, яки фарз, яғни тақдир жәһәтте, фарз қылған жәһәтте. Яғни дегені, әрәб тілінде бәз сөзлер әсли құрылмасыдан басқа бір құрылмаға өзгеріп кетеді. Мана біз бұны дейміз, әділдік деп атаймыз. Bu özgürüp ketiş bazıda ərəb dili qrammatikasına mas halətdə, yəni biz bununki özgürüp ketiş jarayanını bilə alaydığın halətdə buludu. Bunu bu təhqiqən degini. Təqdirən degini biz bunu təqdirən ma sözdən özgürüp tikən deyə fərz qıla alayız, amma biz bunun özgürüş jarayanı və bu jarayandakı qaydalarını bilənməyimiz. Ərəblər o ismini qeyri-münsərif deyə qollanğan adil oğanlıq üçün, amma biz bunu tahqiq yani emli cihette manda manda yol arqalıq bu nim bolğan adlı bolğan yani yetkirib çıqqan diyenmeyimiz demek meyli emli cihette qaide bunu çökürib çıqqan bolsun
Meyli təqdiri cəhət tökülüb çıxan bolsun, ərəblər şunda qollanğan bolsun, bir söz əsli qurulmasından elə bir qurulmaq ötkülüb çıxan bolsa, bunun buludu adli buludu. Manın muşunduq isimlərinin buludu, bu qeyri münsarib buludu. Əndi bu yötkülüş, hər qandaq isim tipilimdu degəndə, ya bu yötkülüş, ya ələndi buludu. Yəni, xassımdı buludu, ya ki, süpətdi buludu. Əndi bu, biz yötkülüşünün birisi təhqiqən, əmili, qaydı bir üncü dedik. Bunun iki xil ölçüm var. Qaydın boğandakin, bunun ölçümü var. Məsələn, əmili cəhət yötkülüşünün iki xil ölçümü, birisi pu'al ölçümü, yəni birisi məb'al ölçümü. Məsələn, thulət deyən qoxşaş, ruba' desək, bu ruba' thulət ölçümüdür. Nəmədən yötkülüb çıxdı bu ruba' desək, ərba'a, ərba'a deyən bu iki sözdən yötkülüb ruba' buldu. Ərba'a, ərba'a deyən tötləb deyən gəb. Thulət olsa, üçləb deyən gəb. Amma yenə bir ölçümü məb'al. Bu deyə məthnə deyən qoxşaş. Məthnə deyən nəmədən yötkülüb çıxan, itnəyin, itnəyin yötkülüb çıxan deyimiz. Şuna ərəbli qrammatikçilərinin köpüncüsü, müşündaq, müşu pu'al və məb'al ölçümü əsasən yötküsək bəzi isimlərini buludu deydu. Bəzi qrammatikçilər bunu ərəblərdən anlığınımızını müşündaq muamil qılımız, amma özümüz bunun qarda yasırmayımız deyib qaraydı. Demək, meyli qandaqlan bolsun, bu pu'al və məb'al əməli qaydı boyunca qadlininki ölçümü. Əmdi deydu, yeni bir ərə desək, Adli deyinimiz, təğirul ləbzi min siyqatihil əsliyə ilə siyqatın uxra təhqiqin əv təqdirən. Bir ləbzininki əsli qorulmasının, yəni başqa bir qorulmağa əməli ya ki təqdiri cəhətdə özgürüşünü biz nə dedik? Adli dedik. Əmdə bu, nəmədə təpələdi bu özgürüş deyəndə? Həməsini təpələmdi deyəndə? Yəcdəmi'u ma'al vəsb və ələmiyyə. Vəsbili külən və ələmiyyət, yəni xas isimlə qalan cüğuluşudu deydi. Yəni bu yötkülüş, ya süfətdə buludu, ya ki çox xas isimdə buludu. Məsələn, Umaru. Umar degen bu ərəbçi bir isim, yəni aləm, xas isim. Əmdi bu isimdə biz aydlıva, yötkülüb çıxan isim deyimiz. Nəmədən yötkülüb çıxan? Amir degen bu isimdən yötkülüb çıxan deyimiz. Qəni bunundakı qaydəlisə biz bunu bilməyimiz. Biz müşini qurulmuz qarasaq oxşaydı ikən. Bunu ərəbli qrammatik kitabında liyuvəcəhə bihi mən onsarıb deydu. Yəni mən onsarıbqa yüzləndürüş üçün deyimiz deydu. Çünki ərəblər bu Umar degen sözgə Qeyr-münsarib bu qanda qılğan muamilə qıb kəlgən. Demək, Ömərni biz təqdiri cəhətdə amir deyən sözünü qanda qılğan deyimiz, yötkülgən deyimiz. Əmdə thulətu. Thulətu deyib, üçləb deyən gəb, bu thələtə thələtədən qanda çıxan, yötkülüb çıxan, bu pu'al ölçümədə çıxan, bunu biz əmili deyimiz. Ömərü, bu qanda xassim, thulətçü, süfət. Demək, bu yötkülüş Ömərü da alimiyyət ilə cüqlaşdı, thulətçü, süfət ilə cüqlaşdı. Bu aləmiyyətlikmü, süfətlikmü, toq səbəblərinin bir süfət səbəbləri. Yəni, ikinci səbəb nəmiddi? Əl-vəsb. Əl-vəsb. Əmdi, vəsb, münsaribni çəkilə göçüd, səbəblərinin toq səbəblərinin birisi idi. Qanda vəsb deyəndə, şərtuhu, əmdi bu süfətinin şərti, əyyəkunə vəsbən fi əslin vəbə. Onun şərti, əsli qorulmadının bulaşqıraq, süfət ulaşqıraq. Əsli qurulmadan bulaşıq qərək, süfət ulaşıq qərək. Məsələn, əsli qurulmadan süfət oğan hər qandaq süfət qeyni münsarib bulamda odisə, yaq, bunun mu bir iki dəqallar var. Məsələn, bu ne bilən bir iki dəqallar var? وَيَجْتَمِعُ مَعَ وَزْنِ الْفِعْلِ Bu, vəzni fiillə cüğuluşudu. Yəni, fiil ölçümü ilə qandaq qıldı, cüğuluşudu. Fiil ölçümü, ölçümü mu qeyri münsaribliknin səbəblərdən bir səbəb. Məsələn, əsvəd. Əsvədu desək, bu qeyri-münsarib deyimiz. Nəmi üçün? Çünki qara deyən bu, qara deyən gəb, bir əsli süpət bu. Qaralıq, qızılıq deyən gəb, bir süpət. Əsli qoyuluşun nəmi o? Süpət. Çıxıncədən əsvədu bu, əbqalu deyən pil ölçümü qüçü, şüdü. Şunun üçün bunun da iki səbəb var. Birisi süpətlik, yəni birisi çox vəzni fiillik. Şunun üçün bir yədə bunun boğan deyimiz, qeyri-münsarib boğan deyimiz. Əmdi süpət bulab qollunudugan, ləkin əsli haləti süpət bulmağan İsimlərini biz qeyri-münsarib deyənməyimiz. Məsələn, salla deyimiz. Məsələn, mərərtu bi ərba'i nisvətin desək. Mərərtu bi ərba'i nisvətin desək. Bəyədik ərba'a. Əsli halətini məməz, süfətəməz deyimiz. Bu üçün qoşuqan. Demək, süfətlinki qeyri-münsarib səbəbi bu üçün çoxum. Əsli ərəbdilə
quyulashda, ya'ni arab tilida so'z olib paydo bo'lishda sifat holati paydo bo'lgan bo'lish kerak. Garchi bu keyin boshqa bir narsaning ismi, ya'ni sifatlik holatidan chiqib ketgan taqdirda. Masalan, asva degan gap qora degan gap, ammo arab tilida qora yilang'imi, qora yilang'imi deb ishlatildi, asva deb ishlatildi. Garchi biz qora yilanni maqsad qilsak bu g'ayrimusod bo'laveradi. Nimishqa? Chunki bu asli bu so'z paydo bo'lishda sifat holatida paydo bo'lgan deymiz. Üçüncüsü tətnis. Tətnis deyən qandağı deyəndə ərəblik ayalla qismi bunda üç xil halatı buldu. Birisi təvlən tətnis, məsələn Fatimə deyən qoxşaş. Fatimə deyən qoxşaş. İkincisi əlifül məqsura və məmdudə ilə boğandım o tətnislə oldu. Məsələn hamra, hubla deyən qoxşaş. Yəni birisi məsələn mənəvi tətnis deyildi, heç qandaq təliqdən alamət yox, amma ayalının simdir, Zeynəb deyən qoxşaş. Əmdi tətnisdən qandaq şərti var qeyri münsərib buluşda, yəni qeyri münsəribdən bir səbəb buluşda, qandaq şərti var deyəndə şərti tətnif bittə təvlən boğan tətnisdən şərti əyyəkunə ələmən. Ələm buluş gərək. Yəni, ayalıqın təsi var, amma ələm bulması bu qeyri münsərib olmaq. Məsələn, saatun deyimiz, bu axırda ayalıqın təsi var, amma bu ələmməz. Məsələn, təlha deyən qoxşaş. Meyli bu, ayalın ismi olsun, meyli bu, ərin ismi olsun. Axırda ayalıqın təsi var, sınanın buludu, qeyri münsərib buludu. Məsələn, Fatimətu, təlhətu, həmzətu deyən qoxşaş. Bu, ələm buluş pəqət təvlən boğan tətnisinin, ayalıqın şərəti. Əmdi, əlifül məqsurə və məmdudə olan boğan tətnisininki şərti əməz. Lə fit tətnis bil əlifül məqsurə və məmdudə. Əlifül məqsurə və məmdudə olan boğan ayalıqının əməz, şərti əməz. Məsələn, hubla, hamra desək, hubla deyən qusquda. Qusquda ayal deyən gəb, hamıldar ayal deyən gəb, hamra deyən əhmərin əməsi ayalıq şəkli. Əmdi bu, Şikilisi nimməməs bunun ki, ələm əməs. Demək, bu, əliful məqsura və əliful məmdudə olan boğan ayallıqda ələm buluş şərt əməs. Fəqət təvülən ayallıq olan sözlərdə ələm buluş şərt var. Təlhə, Həmzə, Fatimə deyən qoxşaş. Demək, ayallıqın isimləri meylə qanda bolsun, buludu, qeyri münsərib buludu, mənivi bolsun. Hətta eynin isimləri mu təvülən ayallıq şəkildə boğan bolsa, təlhətu deyən qoxşaş, buludu, qeyri münsərib buludu. Amma bunun şərti çox nümbulaş gərək, ələm bulaş gərək. Tövətincisi, əl-ələmiyyə, ələmlik. Yəni, ərəb dildəki bir xasımlıq mu qeyri münsəribinin bir səbəbi. Bu, muşu bir səbəb tipəli qeyri münsərib bulanmaydı. Mao bir səbəb. Bunun qeyri münsərib buluşun, yəni bir səbəb tipəli şirək. Məsələn, yəcdəmi umələ ucmə. Bu, çətəllik digən bu səbəb bilən cüqlüşüdü. Və tərkib bilən cüqlüşüdü. Tövəndə sözləyəmiz tərkibini. Və ədli bilən cüqlüşüdü. Məsələn, ədli bilən cüqlüşüdü. Və əlif və nun zaidətən bilən cüqlüşüdü. Və vəzni piyan bilən cüqlüşüdü. Və tənis bittə bilən cüqlüşüdü. Demək, tövəndəki yuqarı sözləyən səbəblə bilən cüqlüşüb turub, onun deyinki qeyri münsərib buludu. Öz yalqız bir isimdən ələm boğallıqı, xas boğallıqı ilə onunki qeyri münsərib buluşuğa yetərlik əməz. 5-ci əl-ucmə, yəni çətəllik buluş. Amma çətəllik söz buluşununki şərti əntəkunə ələmən. Çətəllik sözünün hamısı qeyri münsərib mi olsa? Yox, bunun şərti çox nəm buluş kərək? Ələm buluş kərək. Ələm bulmasa bunun bulanmaydı, qeyri münsərib bulanmaydı. Yəni bu, qaysın olunca ulaşdı hazır, ələm bilincə ulaşdı. Ələm ucmət ilə, ucmət ələm bilincə ulaşdı. İkinci şərti, bu çətəllik söz 3 hərfdən artıq buluş gərək. Ya 4 hərflik buluş gərək, ya 5 hərflik. Yəni 3 hərfdən artıq buluş gərək. Məsələn, İbrahim deyən qoxşar. İbrahim çətəllik ismi deyimiz, ərəb söz eməz. Amma bu qeyri münsərib. Çünki bu, ələm, birincidən ələm, xassim. İbrahim deyən bir adamdan xassimi. İkincidən bu 3 hərfdən artıq. Ən 3 hərflik bob qalısı odursa, 3 hərflik bob qalısa, əv thulafiyyən mutaharrik ol vasit. Şərflik bob, otursa, hərəkətlik bolsa, yəni qeyri münsərib buludur. Məsələn, ləmək. Ləməku. Bu, Nuh ə.sələmdən bir əvlətlərinin ismi, xassim. Şuna bu, şərflik boldu, amma oturdu ki, mimunimu, hərəkətlik. Şunun üçün bunu biz nə deyimiz? Qeyri münsərib deyimiz. Demək, o cümətlindəki birincidən
Ələm xassısın buluş. İkincinin üç hərəfdən artıq buluş gərək. Əgər üç hərəf qoq qalsa, oturursa hərəkətlik buluş gərək. Amma üç hərəf gəldi, oturursa hərəkətlik, ləkin ələm əməz. Bunda qoq qalsa, yenə qeyri münsara bulunmaydı. Məsələn, licam deyimiz, licam. Bu, atının yügünü. Amma bu, xassınməz. Atının yügünü deyən xassınməz. Şunun üçün bunun boğan, üç hərəflik oturursa, nümbosumu, hərəkətlik bozumu qeyri münsara bulunmaydı deyimiz. Əm, oltincisi, müntəhəl cümuğunun bulunduğu, toq səbəbinin birisi bulunduğu. Mana bu, küçlük boğan səbəbinin birisi. Yəni, şu bir sözdə müntəhəl cümuğ digən səbəb tepilib qalsa, şu bir səbəb ilə nəbub kitədə o, qeyrə müsələt bub kitədə. Və huvə əyyəkunə, əni müntəhəl cümuğ digən qanda köplük. Müntəhəl cümuğ digən gəb, köplük isimli köstədə. Qanda köplük digəndə, və huvə əyyəkunə bə'də əlifil cəm'i harfan mutəharrikan. O, Köplüknün əlifidin kiyen, yəni şu sözdəki köplük boğandın kiyen, peyda boğan əlifdin kiyen, iki hərif hərəkətlik kəgən bolsa, bunun bunu da müntəhəl cümuq şəkildəki köplük kiyen deyiniz. Məsələn, məscidin köplüki məsacid. Bədəki sindin kiyen köplük qalqdığımız əlifdin birisi peyda buldu. Muş əlifdin kiyen iki hərif hərəkətlik bolsa, bunu da müntəhəl cümuq buludu. Məsələn, məscidin köplüki məsacidu. Mana əlifdən kin iki hərf ikiləs qanda hərəkətlik. Şunun üçün biz məsacidin deyimiz muntəhəl cümuğ deyimiz. Yəni məmnuə minə sərfindən toqqu səbəblərdən bir səbəb var deyimiz. Və bu küçlük səbəb boğaqan məşu səbəb tipəli yalqız başqa bir səbəb bilan kəmizmi nə bolalaydı o qeyri münsərif bolalaydı. Şunun üçün biz məsacidni qeyri münsərif deyimiz. Məsacidu deb taq oqulurdu. Həmdi əlifdən kin iki hərf kəlsə məsacid deyəngə oxşar qeyri münsərif bul deyin. Əlifdən kin üç hərf kəlsə o desə او ثلاثه حروف اوسطها ساكن ياكي او الفتين كين 3 حرف келиб отурса сакин боп калса яни мунтахал жумуъ шаклда көп қилинган исм бўлади масалан масабих масалан чироқ дегандан кейин кўплики мисбахнинг кўплики масабих мана алифтин кейин 3 حرف келди бих деган бу 3 حرفнинг отурсқанда сакин шунинг учун бу нима бўлалайди ғайри мусарриф бўлалайди демак мунтахал жумуъ деганимиз Köplüknün əlifidin iki hərif hərəkətlik gəgən və köplüknün əlifidin ikin üç hərif kilib onun otursi sakin gəgini müntəhəl cümuq qurudu. Məsacid, məsabih deyən qoxşaş və məfatih qoşunun qoxşaş. Həm də yəttincisi qeyri-münsəribinin səbəblərdən tərkib. Yəni, tərkib. Biz yuqardımız sözləgən Əmdə tərkib, bu sınadı tərkib-i muzi. Tərkib-i muzinin ki, biz ələm boğmağın qısmını, yəni xassın boğmağın qısmını, ya ki ədədi olan qısmını, ya ki zərb boğsun, ələm boğmağın qısmını deyib sözləgən, məbninin babıdı sözləgən. Əmdə biz bu tərkib-i muzinin ki, şüyədəmiz azraq dəb ötkən, tərkib-i muzinin ki, Ələm bob qağa vaxtıda, bunun ikinci parçasını bul digən biz, qeyri-münsərəbinin i'rabı ilə i'rab birlidir digən. Dəl müşəkəbinin özü şu. Tərəkib digənimiz bunun şərti yəndi. Əyyəkunə ələmən. Əyyəkunə ələmən. Tərəkib digənimiz əsləb ölsək, iki isim bir yəkilib bir söz olub qaldı. Bunun oturusunda heç qandaq izafətlik alaqımı yox, sınatlıq alaqımı üçün yox. Bunda qısımdan biz nə deyituq? Tərəkib deyituq. Yəni, mürəkkəb isim deyituq. Ənə şu mürəkkəb isim nə buludu? Məmnuq mənəsərəfinin bir səbəbi buludu. Amma bu mürəkkəb isminin şərti çoxum nə bulaş gərək? Ələm bulaş gərək. İzafəsiz və isnatsız. Yəni, əlbəttə bu mürəkkəb isim, biz üzvəkçi boğa mürəkkəb isim, izafəsiz və isnatsız. Şuna qalın nə bulaş gərək? Ələm bulaş gərək. Məsələn, Bə'ləbəkə. Bu, bir şəhərinin ismi. Şəhərinin ismi. Əmdə bu, ələm boğa vaxtıda, biz şu dərəsimizdə ötkən, nə buladdı? İkinci parçası qeyri münsərəfinin i'rabı ilə i'rab. Yəni, Bə'ləbəkə. Axırsı bə'ləbəkku, bə'ləbəkkə oquludu, bə'ləbəkki oqulmaydı, bə'ləbəkkən, bə'ləbəkkun oqulmaydı. Çünki bu, qeyri münsərif. Demək, bu mürəkkəb isim qayı səbəb ilə coğlaşdı bir yədə? Bunun da mürəkkəb deyən bir səbəb var, ələmiyyətlik bir səbəb var. Çünki bunun şərtini bizim yox, ələm buluşduq. Demək, bu ələm bilən qanda qıldı, coğlaşdı. Əmdə əlif və nun zaidətən. Yəni, axırda əlif və artıq, əlif və nun boğan İsimli biz, nə deyimiz qeyri-münsərif. Hər qanda qısımlı mı?
Yok. Bunun şartı ayyakuna alemen fil isim. Bu isimlikte elem buluşu gerek. Birinciden, demek bu elemiyetlerin çoğuluşu da. Mesela Osman. Degen gökşar, Osman degen bu bir elem. Hassim, bunun ahırda elif ve numba. Demek ahırda arutuk elif ve numba olan birinciden elemiyetlerini buludurken memnun münasır buludurken. Ve ikinciden süpet. وَأَلَّا يَكُونَ مُؤَنَّثُهُ عَلَى فَعْلًا فِي الصِّفَةِ Ve ikinci süpette tepilidir bu. Ama bu süpetin şeridi وَأَلَّا يَكُونَ مُؤَنَّثُهُ Bunmasızlık gerek onun ayarlığı pe'lani bunmasızlık gerek süpette. Yani bu elif ve nun süpetlenci oluşudur. Ama süpetlenci oluşan vakti bunun ayarlığı pe'lani çıkmasızlık gerek. Eğer ayarlığı pe'lani çıkıp kalsa bu gayrimunserif bulanmaydı. Mesela اَتْشَانُ Bu gayrimunserif deyimiz. Ne için? Bunun da ahırda elif ve nun zaideten ba. Bu bir sebep. İkinci sebebi bu süpet. Süpet mi? Dokuz sebebinin birisi. İki sebep tepildi, şunun gayrimusarif oldu dediğimiz. Ama bu şu sözünün atışanının ki, o yolluğu pe'la ne ölçümüyle çıkarsa, bu gayrimusarif bulanmaydı. Mesela atışanın atışa çıkıdı. Eğer atışa ne çıkan olsa, bunun bulanmaydı, gayrimusarif bulanmaydı. Mesela nedman. Şuman kılgan diyen gibi. Bu nedman diyen bu, ölçem güçlüdü. Yani nedman. Ahırda elif numba, şundakla bunun numba, süpetlik tepilidu. Lekin a ayallıkı nedemane, te'lâne ölçümü de çıkıdu. Şunun için biz nedemanını gayrimunserif demeliyiz. Nedemanon de hoş okulu verildi. 9. sebep, veznul pi'l. Pi'l ölçümü. Yani pi'l ölçümü degen neyin gelip degen de, Arap dildeki isimlerde bazı bir isimler var. Be'eyni, yani öz eyni pi'l ölçümü degen kaldığı isimler var. Bu hıl ölçem isimde tepilmaydı. Mesela daraba desek bu bir pil. Muşu daraba degen bir adam isim kanakılgan, kullangan. Mundaq isimlerini biz ne deyimiz? Pil ölçümündeki isimlerini biz gayrimunserif deyimiz. Şeratı onun şeratı ey yehtasso bil fiyan. Yani pili khas buluş gerek. İsimde bundaq söz tepilmasak gerek. Ve la yucadu fil ism. İsimde tepilmaydı. Yani pili khas buluş gerek ve tepilmaydı isimde illa men kuulen anil fiyan. Fakat biz hazır degendek şu pildin yötgülüp tepilse tepilidu esli halette isimde bunda kısım bulmasak gerek. Mesela duribe. Bu duribe degen gep uruldu degen bir pilde kürünüdü. Ama bu yerdeki duribe isim. Bir adam isim kandakılığan, kullanan. Bu duribe de Arabi'de hiç kandakıyada isim tepilmaydı. Fakat bu pil khas. Ama bu duribe şu pildin yötgülüp turup isim kandakılığan, kullanan. Demek pil ölçümü de isim kullanılan isimler, bu isim buludu bu. Esli pil olsun mu, kim kullanılan ikini buludu, isim buludu. Yani pil ölçümü de kegen isimler. Pillikten yötgülü pil ölçümü de kegen isimlerini biz ne deyimiz? Gayrimunserif deyimiz. Duribe, fuile güçlüdü, şunu da bu. Şimdi bazı bir isimler var, pil ölçümü güçlüdü. Lekin bu pil hasemez. Eğer yaptırdı mı, şu pil, şunu okşap gittiğinde neler var, isimler var. Mesela, Ahmedu desem, Ahmedu etkal ölçem güçlüdü. Lekin bu Ahmedu pili hasemez o. Ahmedu degen Arap'tan ehsedildim ba isim. Ama bir yerdeki vezni pil, yani pil ölçümü kaldı. Hem de bunu kanda kalemez degen de. Ve illem yehtesso bihi, eğer bu pilgi has bulmuşsa, yani bu ölçem, yani Ahmedu degen bu isim, mesela pilgi has bulmuşsa, feyecibu en yekune fi evvelihi ihda huruful mudari'a. Lazım buludu, onun beşi de muzariyet heriflerinin birisinin buluşumu lazım buludu. Şimdi pilgi khas, fakat isim de yok emezken, yani isim de mübaken. Bunda bu kalsa çokun bu isimden beşi de muzariyet herifinin birisi buluşu gerek. Muzariyet herifi degen kayısı eteyne, yani elif, te, ye, nun. Bu şu heriflerinden birisi buluşu gerek. Mesela, Ahmedu desek bunu biz gayrimunserif deyimiz. Kayısı şartı olan gayrimunserif, kayısı sebebi olan gayrimunserif deyimiz. Birinciden vazne pil. Ef'alu diye ölçem geçişiydi. Hem de biz vezni fiilini pilgi has buluş gerek diye ya desek, pilgi has buluş gerekti. Eğer pilgi has bulmayı kapkasa, onun beşi de mudariyet harfinin birisi bulsun bulattı. Bana bir yerdeki Ahmedu'da elif diye mudariyet harfinin birisi var. Şunun için bunu bulamadı. Şunun için bu gayrimunserif bul dedi. Ahmed bir adamın ismi. Yeşkur, yani yef'alu geçişiydi. Şekere yeşkurunun ki kuddi mudariyesi okşaydı. Ama bu yeşkur diye bir adamın ismi. Arapçada isim bu kullanıyordu. Hem de bana bu mu yep'alu diye ölçem güçlü. Lekin
bu fiilga xas emas. Yaş qurub ərəb dilində əzəldən ism var. Onda olğan ikən fiil xas olmasa, bunun beşədə mudari hərfinin birisi kilişi kerakdi. Yəni ataynə mudari hərfinin birisi bolğan ataynədiki ya qanda qıldı gəldi. Yəni mudari hərfi əlif, tə, yə, nun. Muş hərfi ataynə deyilən bir sözə çuğulğan. Şuna mudari hərfi desə ataynə deyib qalanında tutub asanlar buludu. Mana bu yuqarıqı munsarif ismlarını çəkligücü, yəni qeyri munsarif qılıb ötədigan 9 səbəblə. Həm də biz bu səbəblərin sözləşmə cərəyanında özü yalğız çəkilənməyidigan, başqa bir səbəb ilə yoğluşulğan səbəblərin əskərtib ötdük və özü yalğız çəkiləyidigan, özü yalğız bir səbəb olub munsariflikni çəkiləyidigan səbəblərini mə sözləb ötdük. Həm də biz bunu yenə bir qatım təfsilə ayırıb çöndürüb ötsək, əl-məmnu min əsrf li'illə vahidə. Bir illət tüpəyli munsariflikdən çəkilənməyici isim birincidən kullu ismin məxtumun bi əlifi tənisil məmdudə. Yəni məmdud ayallıqının məmdud əlifi ilə ayrılışqa isim. Bayatdan biz tənisinin babında məmdud və məmdud və nəminki məxsurun əlifi ilə ayallıq olğan isimlərini sözləyən şundaq o. Mana məmdudun ayallıq məmdudun əlifi ilə ayrılışqa isimlər nəmlidir qeyri münsarif buludur. Muş səbəbinin özü bir səbəblə iki səbəbinin orunda durub bir isimni munsariflikdən qeyri munsariflikə çıxırıb ötdü. Məsələn, Allah Taala qala innehu yaqulu innaha baqaratun safra. Qalan safra. Baqaratun əsə qeyri munsarif olmasa safraun oquludu bu. Belə qeyri munsarif olğanlıq üçün safrau deyib bu baqaranın sübuti bu. Sübut deyilən mənsub qanda oquldu şunda oquldu əgişidir. Ya da baqaratun qoşulsa safranın taq oquluşunun səbəbi bu qeyri-münsarib deyimiz. Nəmə üçün qeyri-münsarib? Çünki bu məmdud tənisinin əlifi ilə ayrılışqa isim deyimiz. Yəni bu ayrılıq şəkildəki axırda tənisinin əlifi olan məmdud əlifi olan isim deyimiz. Safra'u. Yəni bu fa'la özümdəki qeyri isimlə də tutasanlar bulur. İkincisi, yəni bir səbəb ilə qeyri-münsarib bulduğasından ikincisi kullu ismin məxtum bi əlif tənisin məqsura. Məqsur ayallıqının əlifi ilə ayrılışqan hər qanday isim. Yəni hubla deyən oxşar, hə? Puula deyən oxşar. İnna fi zalika la zikra li ulil albab. Yəni la zikra nə bizim deyimiz qeyri munsarif deyimiz. Nimişqa? Çünki bununki axırda ayallıqınki məqsur nimisi va əlif va deyimiz. Üçüncüsü muntahal cümə qurulması bunu bir səbəb tüfəylin bulanıydı, qeyri munsarif buludu. Məsələn, əmmə səfinətü fəkənət limə səkinə. Qalanla, lam digən hərif cəhər, zirq uluqçı hərif. Şunda durub, limə səkinə də zirlik orunda nəmə oquldu, zivar oquldu. Çünki bu qeyri munsarif. Qeyri munsarif buluşdu ki, 9 səbəbdən birisi qaysi muntəhəl cümuq. Muntəhəl cümuq digən ki, bir səbəb tüfəyli qeyri munsarif qırıldığan küçülük səbəblərinin birisi deyiniz. Demək, ayallıqın məmdud əlifi ilə ayrılışqa isim, ayallıqın tənis əlif filan əqlaşqa isim, montəhəl cümə qurulması. Mana bu üç səbəb yalğız iki səbəbinin oranı qıda qılalaydı, özü müstəqil turalaydı. Əmdə çoxum qeyri müsərib qılış üçün başqa birisindən cüqlaşmasa bombaydıqan, özü yalğız məmnuq münəsərib qılanmaydıqan səbəblə qaysa edəkəndə, əl məmnuq münəsərib li illətəyn. İki səbəb tüpəyli münsəribliqdən çəkilən qıç isimlə, birincisi aləmiyyət. Aləmiyyət çoxum cüqlaşıdır. Nə bilən cüqlaşıdır? Tənis bittə, yəni tənis bittə ilə yoxlaşıdı. Bunu öz ara əks üçün asanlanan buludu. Yəni əlemiyyət yalğız səbəb bulanmaydı, şunundak ət-tənis bittə mi çox bulanmaydı, yalğız qeyri münsarifin səbəb bulanmaydı. Yəni buyadık ət-tənis bittə, yəni təvlə əlaqə olğan isim buyadə əlemiyyət ilə yoxlaşdı. Əlemiyyət tənis bittə ilə yoxlaşdı. Demək ikisi bir yerə gəldi. İkincisi, yəni üçüncüsü də üçün asanlanan buldu. Əl-ucmə, bu çətəllik deyilən bu səbəb mi? Yalğız nə bulanmaydı, qeyri münsarif bulanmaydı. Yəni bu İbrahim deyilən çətənin ismi, amma bunda əlimiyyətlikdən ibarət yeni bir səbəb var. İki səbəb birləşib durub nə oldu? Qeyri münsarif oldu. Yəni ucmətlik əlimiyyətlə yoğluşudu, yəki əlimiyyət ucmətlə qanda qıldı, yoğluşudu. İkisi yoğluşub ondan ki qeyri münsarif buludu. İndi əlimiyyət yenə tərkib ilə yoğluşudu. Yəni tərkib, yəni mürəkkəb isim, dedik hadr mod deyilən iki söz əsli, ikisi birikib mürəkkəb bir Yemendeki bir urunun ismi qaldı, urunun xas ismi oldu.
Hem de mürekkep, terkiplik bu sebep, yalgız sebep bu adamda dediğini bulanmaydı. Çünkü bu has, yani alemiyetlik sebebiyle kanakalış gerek, cüğülüş gerek. Onun dinkin elif ve nun zaidatın mı yalgız münserifliktin çekleyemeydi. Yani bunu da ne bilen cüğülüşüdü bu? Alemiyetlikten cüğülüşüdü ve ne bilen cüğülüşüdü? Süpetle mi kanakaldı cüğülüşüdü. Adli, adlilik ne bilen cüğülüş etti? Alemiyetlikle mi cüğülüş etti? Ve süpetle mi cüğülüş etti? Mesela Umar'u da alemiyetle cüğülüş etti. Bu Umar'u amir deyken sözün adli olup, yani ötülüp çıkan deyimiz. Şundakla bunu da alemiyetlik ibaret bir sebep var. İki sebep var, gayrı münserif oldu. Mesela Thulatu bunun da adlilik ve süpet var. Şimdi vezni pil, Ahmet'e deyken pil ölçümü dikkatli isimle bu mu yalgısı münseriflikten sebep bulanmaydı? Gayrı münserif kıldığın sebeplerden bulanmaydı? Bu ne bilen cüğülüşüdü? Bu alemiyet kullan cüğülüşüdü. Şimdi süpet. Bu süpet birinciden adli olan cüğülüşüdü. Yani Thulatu deyken de adli olan cüğülüşüdü. İkinciden vezni pilin kanakalıdı cüğülüşüdü. Vezni pirlen cüğülüşüdü. Mesela ahmar desek, bu süpet, özü kızıl degen bir süpet, hem ef'al degen ölçümü kanakalıdı, çüşüdü. Yani pil ölçümüge çüşüdü. Onun dinkin elif ve nun zaidatan. Bunun da bu, bu mu hem elimiyetle cüğülüşüdü, hem çoğu süpetle cüğülüşüdü. Demek, yukarıda bayan kılığınımız öz ara birisi birisiyle kanakalıdı, cüğülüşüdü. Öz ara birisi birisiyle cüğülüşüdü. Hem de bunun için de katli ikisi bir yerken meydan kalır o. O kayısı deyken de vezni pirlen adlili kanakılmaydı, cuğlaşmaydı. Çünkü adlilik deyken bir sözünün bir kurulmasını yani bir kurulmağa özgürek getişiyor. Vezni pir deyken çoğu pir ölçümü de bulaşık. Birisi ölçen, birisi buzluş, yani ötkülüp getiş. Bu ikisi kanakılmaydı, menge bir yerken meydan. Hem de biz Bayettin ölçümeliklerinin şeridi de nimdi de ok. Elem buluş ve üç heriflik bosa otursa kanda buluş gerek. Hareketlik buluş gerek. Hem de üç heriflik bop. Çet elin ismi iken, üç heriflik iken, otursa kanda iken, sakin bop kalsıcı o desek. İzâ kânel alemiyyul e'cemi. Eğer çet elinin elemi yine has ismi, tolati üç heriflik bosa, otursa kanda sakin bop kalsa, eğer otursa sakin bop kalsa etti, bu şeksizini bulattı, gene münsara bulattı. Otur sakın bulup kalsın. Mesela Nuhun, Lutun diken gökşaş. Yecibu sarfuhu deydi. Bu münsara kırış vacip oldu. Bu gayrı münsara bulmaydı. Gayrı münsara bulanmaydı. Ama izâ kânel alemul muannes. Hem de bu çetlenin ismi üç heriflikken, otur sakinken, erlik olsun bu şundakken. Hem de oyalı kopkaz sözü. Eğer izâ kânel alemul muannes, eğer alem, hem de bu Ocumetin gibi tükürdü. Hem de mavu teknisinin ki ayallık bu gayrı münserifliğin bir sebebi. Hem de eğer alemin muhannes, ayallık, elem. Bunun da ayallık, teknislik ve elemlik ne bir iki sebebi bakken şu da o. Yani ayallıkın elemi şerifken oturup sakın bu kalsın çoğu ise mesela hindun degen yok. Hindun degen birinciden teknis ayallıkın sebebi. Ayallık. Bir sebep tepildi. İkinciden elem, hasisim, iki sebep tepildi. Bunda o kalsa, lakin bu üç şeriflik oturuş sakin hem de, Hindun'da. Misr deyin gökşaş. Bunda o kalsa bu münserif bulamdı, gayrı münserif bulamdı o degen de, ya cuzu sarfuhu ve men'uhu. Bunu münserif kılsak mı buludu, gayrı münserif kılsak mı çoğu buludu. Şu an Misr deyin söz, Kur'an-ı Kerim'de münserif bu mu kagen, gayrı münserif bu mu çoğu kagen. Şimdi mühim bir dapkuşu tekeştik bir kaide. Biz yukarıda gayrı münseriflerini öğrendik. Yani bu hoş okulmaydı ve tenvin kirmeydi, hoş okulmaydı ve zir kirmeydi o dedik. Şimdi deydi, ve kullu mâ lâ yansarip, yani gayrı münseriflerinin hemisi, yani münserif olmaydığının hemisi deyin gibi, gayrı münseriflerinin hemisi, ize ubife ile ismin ahar, başka bir isimga muzabbosa. أو دخله اللام ياكي أننغا اللام كرس ألف لام كرسا فدخله الكسر في حالة الجا أننغا زر حالة دا زر كرده دينجا بغير منصرات كن قد قلدو چخب كتدو دينجا يعني نمجهت دا يا رب جهت قد قلدو چخب كتدو مثلا
Ahmed gayrimusarrif dedik. Amma biz bunu qaçaniki bunun alif lamni ekirib qalsaq, yoki buni shunda ham muzaq qilib qalsaq, bu zirl hadi zir o'qilib yuradi. Masalan, marartu bi ahmadikum. Mana bu yerda harf janan sababi bilan Ahmed nima o'qildi? Zir o'qildi. Nima uchun? Chunki bu gayrimusarrif bu yerda muzaq bo'ldi. Va bil ahmadi. Mana bu yerda ba bilan ya'ni zir o'qildi, nima ishqa alif lam kirdi. Qoida shuki, gayrimusarrifga alif lam kirsa yoki muzaq bo'lib qalsa, zirlik hadi zir kirib yuradi. Albatta bu mayli muzab bo'lsin, mayli alif lam kirsin. Buning da ikki xil holatda tanvin o'qish g'ayrimunsariflik tufayli emas, arab tili qoidasida har qanday qism alif lam kirib qalsa yoki muzab bo'lgan vaqtda uni qanday o'qimaymiz? Tanvin o'qimaymiz. Ikkinchisi kullu ma shurita fihi al-alamiyya va ma lam yashtarit fihi zalik idha nukkira surifa. Endi alamiyatlik shart qilinganlar va biz yuqorida so'zlagan sabablarning ichida cho'qim alam bo'lish kerak deganlar va masalan o'juma deymiz, ta'nis bitta, ya'ni ta'vilan ayollik o'g'a ismlar deymiz. Mushunga o'xshagan ayollik alamiyatlik shart qilinganning hammasi va ma lam yashtarit fihi dar, ya'ni alamiyatlik shart qilingan bo'lsin va shart qilinmagan bo'lsin, idza nukir, agar o'shuni nakir qilib olsak surifa munsarib bo'lib ketadi. Munsarib bo'lib ketadi. Misoli ja'ani Umaru va Umarun oxir. Qaraman. Umaru desak bu adli. Adli. Shunda alamiyatlik adli, shundaymi? Endi bunda ham alamiyatlik va vaju ham adlilik va endi biz buni nakir qilib olsak, bu munsarib bo'lib ketadi. Masalan, ja'ani Umaru. Umar keldi. Bu alamiyat. Va Umarun oxir. Va yana bir Umar keldi-da, bu Umarniki alamiyatlikni biz nakir qilib otdik. Asli alamiyat degan nakir bo'lmasligi kerak. Nakir bo'ldimi, buningdagi alamiyatlikning xususiyat qanday qildi? Chiqib ketdi. Shuning uchun bu alamiyatning xususiyati chiqib kelsa, alamiyat degan sabab ko'tarilib ketdi. Demak, bu bir sabab bilan qolib qoldi. Bir sabab bilan qolib qolganlik uchun, ya'ni Umarun desak, bunda adillik bor, ammo alamiyatlik ko'tarilib ketdi deymiz. Nimishqa bu oxirib yana bir deb uqumsiz qilib otdik, nakir qilib otdik. Bu alamiyatlik deganga nakira bu zid holat. Demak, buni nakir qilish bilan birga undagi alamiyatlik xususiyatini ko'tarayotdik. Shuning uchun bu yerda nimlab ketdi, munsarif bo'lib ketdi. Ya'ni qoida shuki, alamiyat shart qilinganlari yoki alamiyat shart qilinmaganlari agar uni nakir qilib olsak nima bo'ladi? Munsarif bo'lib ketadi. Endi bugungi darsimizdagi g'ayrimunsaribningki mazmuni mush yerda oxirlashdi. Oxirida ko'nikma berilgan. Ko'nikmani o'zingiz anglaysizlar. Masalan, ixtir al-ijobati sahiha fi ma yali. Tundagi to'g'ri javobni tanlang deydi. Birinchisi ababil, bu g'ayrimunsarib deydi. Ababil degan gap g'ayrimunsarib deydi. Nima uchun? Chunki bu wasb deydi. Chunki uning sababi wasblik va deydi. Ikkinchisi alam deydi. Alamlik va. Uchinchisi muntahal jumo deydi. Ababil degan bu so'zda 3 yuqorida berilgan tizimning ichidagi qaysi sabab mas keladi? Albatta, alifdan keyin 3 harf kelib, ko'plikning alifidan keyin 3 harflik kelib, o'tirsa sokin bo'lsin bo'ladi, g'ayrimunsarif bo'ladi. Unda bo'lsa bu qaysi sabab bilan g'ayrimunsarif bo'ladi? Muntahal jumo sababi bilan g'ayrimunsarif bo'ladi dedi. Unda bo'lsa bu nima ekan? Muntahal jumo. U xaru g'ayrimunsarif chunki u adli deydi. Adli ulab alamiyatlarni qanday qilgan joylashgan deydi. Ikkinchi ba bu vasbi ta'nislan joylashgan deydi. Jim bu vasbi adlulan joylashgan deydi. Qaysilan joylashgan? O'zlar qilib qoldi. Qolganini o'zingiz anglaysizlar. Ikkinchisi ba alamata sahih amama al-ibara sahiha va alamat xato amama al-ibarat va xato fi ma yati. To'g'ri belgisini to'g'ri jumla oldiga, xato belgisini xato jumla oldiga qo'ying deydi. Birinchisi ismul munsarif, munsarif ism yadkhuluhu al-harakat الثلاثه بدون تنوين deydi. Munsarif ism uningga 3 harakat tanvinsiz kiradi deydi. To'g'rimi xato? Ismul munsarif min al-asma'il mabniyya. Munsarif ism mabni ismlarning qatoridan deydi. To'g'rimi xato? Min sharti at-ta'nis bil alif al-maqsura wal mamduda ay yakuna 'alaman deydi. Alif al-maqsur va alif al-mamdud bilan oyoqlab qo'ygan ismning ta'nisining shartlarining qatoridan alam bo'lish kerak deydi. To'g'rimi xato?
Min şartı ucme en yekuna alemen dedi. Ucmenin şartının katarının alem buluş gerek ve üç harften artık buluş gerek dedi. Moşo boyunca doğru mu hata bunu ayrı sanlar buldu. Kalan silahkap kaldı. Bunda bu sabahlaşlar bugünkü dersimiz müşahede arkadaşlar. Kilerki saatlik dersimizi kuruşaydı. Selamun aleyküm.